اشبر زمان لیلیم. آماده سم شب دوم دا شب ورود حسین ابن علی کربلای. اشبر زمان لیلیم مجنون اخشاد من لیلی اولسا بیر کشباقلار تکر گده. علی اکبر دایانوب ننسی لیلانی محمیدنی یانında گزل قلاق اسیاه سیاه سیاه. علی اکبر لیلادن مواسفتی گره گبرفت کمدن ای قیرتی زوارولا ای بازی قیرتین تکرلر. Abbas bir Zeynep o Gülsüm'e göz dikip almış kenar mehmili son şiirler gider ama Hüseyin hamının gözü onda rehber dedi. Görək rəhbər kimi gözləyik, Əbəl Fəzdeynəm gözləyik, Qasim Səriyyəni, Əli Əkbər Leyla. Hüseyin, sən kimdən müvazibsən? Amma Hüseyin müvazibət eylir vadidə. Niyə? Sülü haqqı var, qucaq qalıb süt əmər gedər. Ay imam zaman özüm yağalı elə. Mən sənin cəd dünyasına gəlirdə. Qərə sənin cəd düğün qərəsidir imam zaman. Nə atamızın qərəsidir, nə anamızın. Amma Hüseyin muhasibət eylir rubabdən. Tün haqqı var qucağa alıb süt əmər gedər. Hər kim su istəyir, su dəcəm əlindədir. Abbas sardı, kim su deyər, tez verər gedər. Nagədən bala qızdı, əlində canı çıxardı. Əmu əl ətəşir, əbəlfəs su tökir. Kim anna can deyir, ona dördən məhsəs verir. Kim səslənir, əmusi can deyər gedər. Hamısı bir tərəfə, amma bir balaca baladan sənə xəbər verim. Aşıqları çoxdur burada. Hər kəs görər, rüqəyə gedib fikrədim meyir. Neynət?